danışanda elə nə gəldi danışma, söykənəcəyin olsun. Elə hər eşitdiyi gəlib danışma. Bu bir məsələ. Bir söykənəcəyin olsun. İkinci məsələ. Əziz Allahımız buyurur ki, "Qul ləhum fi anfusihim qawlan baliğa." Danışanda elə danış ki, bəlağətli sözlər olsun, tutarlı sözlər olsun. Və "Qul ləhum fi anfusihim" elə danış ki, insanların canına opsun. Qulaqlarını eşitməsin, canları eşitsin. Bu ikinci məsələ. Orada iki dənə söz oldu. Bəlağətli danış, canlarına olsun. Dördüncü məsələ həmən danışıqla bağlı. Ya eyyuhellezina amanu lima taquluna ma la tef'alun. Niyə danışırsınız, özünüz əməl edirsiniz? Bu dördüncü məsələ. Beşinci məsələ iza qultum fa'dilu. Danışanda ədalətlə danışın, insafla danışın. Yaxşı, iza qultum fa'dilu. Altıncı məsələ hudu ilət tayyib minəl qul. Pak sözlərdən istifadə edin danışanda. Yeddinci məsələ qulu qawlan sadida. Dəlillə, sübutla danışın danışanda. 8-ci məsələ fəqul ləhu qawlan leyyina. Leyyin danışın, tikanlı, iynəli sözlər danışmayın. 9-cu məsələ qulu linnasi husnan. Gözəl sözlərdən istifadə edin. 10-cu məsələ udu ilə səbil rabbikə bil hikməti vəl muizəti ilə sələm və cadilhum billəti yəsən. İnsanlarla burhanla, dəlillə danış. Gözəl muizə ilə və gözəl elmi mübahisə ilə.